Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Ermənistanın paytaxtı Rəvanın Surmalı Ticaret Mərkəzində baş verən partlayış zamanı bir nəfər ölüb, xəsarət alanların sayı 30 nəfərə çatıb. Avropa Birliği.com yerli mətbuata istinadən xəbər verir ki, bu barədə Nefs Ama Fövqəladə Hallar Nazirliyinin mətbuat katibi Hayk Kostanyan bildirib. O vurğulayıb ki, hazırda partlayış yerində yangın söndürmə və axtarış işləri aparılır. Dağıntılar altında ölənlərin olabileceği ihtimal edilir. Qeyd edək ki, dağıntılar altında xeyli insan qalıb. Partlayış zamanı ərazidəki mağazalara və avtomobillərə də ciddi ziyan dəyib. Əraziyə təcili tibbi yardım, hüquq mühafizə orqanlarının əməkdaşları cəlb edilib. İlkin məlumata görə, partlayışın təsirindən ticarət mərkəzindəki binada daxılıb.